Kacıqabulda intensiv yağışlar devam edir. Rayon mərkəzində evləri və həyətyanı sahələri su basması nəticəsində bəzi mənzillərdə insanlar köməksiz vəziyyətdə qalıb. Əraziyə aidiyyatı qurumların texnikası cəlb olunub. Suyun çəkilməsi və insanların təxliyəsi istiqamətində işlər görülüb. Qeyd edək ki, rayon ərazisində 2 gündür ki davam edən yağışlar nəticəsində rayon mərkəzi də daxil olmaqla bir neçə kəndi su basıb.